Salam, hörmətli Cöpə TV izləyiciləri. Bugünkü canlı yayımda aparıcı mən Elnarə Kərimova, qonağımız isə Ümid Partiyası Mərkəz Aparatının rəhbəri Talih Əliyev olacaq. Hoş gəlmişsiniz Talih bəy. Hoş gördük Elnarə xanım, hoş gördük dəyərli Cəfə TV izləyiciləri. Sizi salamlamağa şadıq. Səhv eləmirəmsə, siz son zamanlar bizim efirdə olmamışsınız birinci dəfədir. Ona görə də müzakirə olması xeyli mövzu var. Talih bəy, ondan başlayaq ki, son zamanlar dediyim son bir neçə ay çərçivəsini nəzərdə tuturam. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması ətrafında müzakirələr artıb. Xüsusilə Putin Azərbaycana səfərindən sonra Zəngəzur dəhlizinin açılması məsələsinin gündəmə yenidən qaytarılması, Amerikadan məsələyə münasibət, Fransanın məsələyə müdaxilə cəhdi, sülh sazişi ilə ətrafında gedən o danışıqlara sanki yeni bir mərhələyə qədəm qoymasını şərtləndirib. Amma maraqlıdır ki, İrəvandan bir-birinin ardınca həm başnazir Paşinyan səviyyəsində, həm digər dövlət rəsmiləri səviyyəsində sülh sazişinin hazırda razılaşdırılmış maddələr üzrə imzalanması və daha 3 maddənin sonrakı mərhələyə saxlanması ilə bağlı təkliflər səsləndirilir. Hətta bugün də belə bir təklif səsləndirilib. Yəni, hətta ifadə belədir ki, biz günü bugün sülh sazişini imzalamağa hazırıq. Yəni, bunların sülh sazişi dedikləri yəqin ki, o razılaşdırılmış maddələrdir. Hansılar ki, detallar açıqlanmasa da bir çox ekspertlər hesab edir ki, bunlar əslində sülh sazişini özündə ehtiva eləyən əsas maddələr deyil. Ola bilsin, texniki məsələlərlə bağlıdır, yaxud komissiyaların fəaliyyəti ilə bağlıdır. Yəni, əsas məsələ hələ sonraya saxlanılması təklif olunan maddələrdədir. Siz necə fikirləşirsiniz? Ermənistan niyə bu qədər canfəşanlıqla o sülh sazişinin indiki formatda daha tez, tələskən imzalanmasına çalışır? Bir daha təşəkkür edirəm Elnar xanım. Birinci Qarabağ müharibəsindən sonra Azərbaycanın məğlub, Ermənistanın isə qalib olduğu dövrdə sülhün iki modeli təklif olunurdu. Yəni, baxmayaraq ki, orada Madrid danışıqlar vardı, orada Kazan danışıqlar vardı, müxtəlif sülh modelləri təklif olunurdu, amma bunları ümumi iki model formatında biz ümumiləşdirə bilərik. Onun biri ondan ibarət idi ki, münaqişənin paket həll variantı təklif olunurdu ki, yəni bütün məsələlər eyni zamanda bir sənəd imzalanması ilə öz həllini tapmış olsun. İkinci model, sülh modeli ondan ibarət idi ki, mərhəlli həll planı. Və bu mərhəlli həll planında da təklif olunurdu müxtəlif variantlarda Azərbaycanın bir və ya iki rayonunun qaytarılması, sonradan digər rayonlar və o cümlədən Qarabağa hansısa bir statusun verilməsi və s. bu kimi məsələlər. İkinci Qarabağ müharibəsi yekunlaşdıqdan sonra, yəni 10 noyabr gecəsi Rusiyanın təşəbbüsü ilə atəşkəs haqqında bəyanatının imzalanması və bunun ardından da 2021-ci ilin yanvarın 11-də Moskvada üç tərəfli başlayan və hər üç ölkə baş nazirin müavinləri səviyyəsində birgə komissiyaların yaradılması və o birgə komissiyaların çərçivəsində müxtəlif sahələr üzrə alt qrupların formalaşdırılması, paralel bunun ardından da sonradan Brüssel və Vaşinqton sülh danışıqlarının prosesə qatılması onu göstərirdi ki, tərəflər razılaşa bilmirdi. Razılaşa bilməmənin iki başlıca səbəbi vardı. Bunun hesab edəm ki, birinci ən ciddi səbəbi o idi ki, sülh danışıqlarında iştirak edən hər üç tərəf özü regional, geosiyasi güc kimi proseslərə müdaxilə edib, imzalanacaq sülh müqaviləsində özlərinin daha çox regiona yerləşməsi, regionda qalması kimi geosiyasi və geostrateji maraqlarını güdürdülər. Burada da xüsusən Rusiya, bilirsiniz ki, elə 10 noyabr atəşkəs haqqında bəyanatının, daha doğrusu bəyanatın 9-cu günə qədər hələ icra olmayan yeganə bənd olan bizim Zəngəzur dəhlizi adlandırdığımız ərazidəki nəqliyyat kommunikasiya xəttinə Rusiya təhlükəsizlik qüvvələrinin nəzarət etməsi ilə bağlı olan müddəidir ki, Rusiya bütün vəzlə mərhum aktrisamız Nəsibə Zeynalovanın məşhur tamaşada dediyi bir ifadə vardı ki, deyir ki, şəfiq qardaş, birinci yaxşı geyindirmək lazımdır. Yəni, Rusiyada bütün sülh danışıqlarının predmeti kimi Zəngəzur dəhlizinin Rusiya silahlı qüvvələrinin yerləşdirilməsinin razılaşdırılmasından sonra təklif olunan sülh modelinin həm premyera hissəsini, həm digər maddələrini müzakirə etməyini, yəni danışıqlardan, gedişatdan, hətta sonraki mərhələdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin xüsusilə vurgulaması ki, bizə heç bir vasitəsi lazım deyil, vasitəsilərin olması
bizi danışıqları daha çox yubadır, uzadır. Müəyyən nəticə də əldə olunur. Bəli, yəni bax, bunlar idi. O cümlədən siz də yaxşı xatırlayırsınız, bizim daim izləyicilərimiz olan, dəyərli izləyicilərimiz də yaxşı xatırlayır ki, Brüssel görüşlərinə də Fransa tərəfindən bir neçə dəfə müdaxilə olunur. Hətta belə müdaxilələrinin birində Azərbaycan prezidenti dekabrda planlaşdırılan görüşlərdən rəsmən imtina elədi və sonrakı Granada görüşlərinə də qatılmadı. Artıq Granada görüşlərinin formatını da biraz genişləndirdilər. Fransa öz arxasınca Almaniyanı da bu proseslərə qoşdu və sonrakı mərhələdə demək olar ki, Brüssel formatının özü iflis vəziyyətdir. Əgər Moskva formatı Ermənistanın Zəngəzur dəhlizinə rusların müdaxiləsi, nəzarəti fonunda iptal olundusa, Brüssel formatı da Fransanın sülh danışıqlarına müdaxiləsinə görə Azərbaycan tərəfindən iptal olundu. Yeganə platforma olan Vaşinqton danışıqlarında da yenə də demək olar ki, əslində burada bizim dövlət olaraq, millət olaraq marağımızda olan bir sıra vacib məqamlar danışıqlara predmetinə gətirildi. Bu ilk növbədə Qərbi Azərbaycanlıların doğma ata-baba yurduna qayıdışı ilə bağlıdır ki, ilk dəfə bu məsələ Vaşinqtonda, yəni Amerika Birləşmiş Ştatlarının təşəbbüsü ilə keçirilən görüşdə ideya kimi tərəflər arasında razılaşdırıldı və bundan sonra Brüsseldə keçirilən növbəti görüşdə bir daha hətta 60 min rəqəminə qədər Zəngəzurda Qərbi Azərbaycanlı soydaşlarımızın geriyə dönüşü ilə bağlı razılaşdırıldı. Hətta həmin dönəm Ermənistan mətbuatı hətta Azərbaycandan gedici o Qərbi Azərbaycanlar üçün binaların tikildiyinə dair iddialar belə səsləndirir. Dezinformasiyalar. Ermənistandakı Rusiya 5-ci kolonu prosesi sabotaj etməkdən ötəri sizin qeyd elədiyiniz kimi məlumatları tıraşlanmağa başladı. Və bundan sonra artıq Azərbaycanın təşəbbüsü ilə, Azərbaycan dövlət başçısının belə vasitə təklifi ilə Ermənistanla Azərbaycan arasında birbaşa sülh danışıqları bu ilin bilirsiniz ki, yanvar ayının əvvəlində yerli televiziya müsahibəsi zamanı Azərbaycan prezidenti bu məsələni xüsusilə qabartdı ki, anklav olmayan dörd kənd məsələsi dərhal həll edilməlidir. Ondan sonra növbəti mərhələdə digər dörd kənd və Ermənistan və Azərbaycan arasındakı sülh danışıqları öz məntiqi sonluğuna yekunlaşmalıdır. Bu faktları sadalamaqda məqsədi nədən ibarətdir? Birinci Qarabağ müharibəsinin dövründə olan iki həll modeli ki vardı, paket və məhəlli həll modeli. Əslində, mən deyərim ki, bugün Ermənistan və Azərbaycan arasında sülh danışıqları mərhəlli həll modeli üzrə inkişaf elətdirilir. Tərəflər arasında etimad prosesi kifayət qədər yüksəlibdir. Baxmayaraq ki, bəzən mən bunu da bir haşiyə kimi çıxıb deyim, təəssüflər olsun ki, Azərbaycan mediasında biz Rusiya mediasının təsirini, baskısını, ağırlığını hiss edirik. Yəni, Ermənistanı bir azca da fərqli Azərbaycan ictimaiyyətinə, Azərbaycan cəmiyyətinə təqdim eləmək istəyir Moskva tərəfi və unudurlar ki, bizim bəzi mediadan olan dostlarımız o informasiya əslində Moskvanın maraqlarına xidmət edir. Əslində informasiya mənbəyimiz, belə deyək də, mən də haşiyə çıxım, bizim informasiya mənbəyimiz yanlışdır. Bəli, Moskvaya istinad edirik. Ermənistanla bağlı informasiyalar artıq Rusiya mətbuatından alırıq və tərcümələr zamanı mən özüm də ona diqqət eləmişim. Biz çalışırıq ki, saatda həmin o tərcümə məsələlərinə biraz daha diqqətli olaq. Tərcümə zamanı hətta Rusiya mətbuatının dili ilə tərcümə olsa belə həmin dildən istifadə olunur. Cümlələr dəyişsə də, söz dəyişsə də məna olduğu kimi qalır və o da dediyim kimi artıq Rusiyanın Ermənistan-Azərbaycan münasibətinə baxışını özündə etibar edir. Yəni, bax, bu prosesin Ermənistan-Azərbaycan arasında sülh istiqamətində etimad mühitinin yaradılmasının prosesi keçən ilin dekabrında COVID-19 ilə bağlı Ermənistanın Azərbaycan xeyrinə namizədliyini geri götürməsi və Azərbaycanın da COB-un təşkilat komitəsində Şərqi Avropada Ermənistanın namizədliyini dəstəkləməsi ilə mən deyərdim əsası qoyuldu və onun ardınca sülh danışıqlarında 4 anklav olmayan kəndin Azərbaycana qaytarılması, sərhəddin Qazax və Tavuş istiqamətində az bir istiqamət olsa, cənab prezident bunu İtaliya səfəri zamanı bir daha vurğuladı ki, hətta Ermənistan prezident, daha doğrusu baş naziri və xarici işlər naziri də Azərbaycan prezidentinin İtaliya səfərindən sonra sülh sənədinin premilə hissəsinin və 16, əvvəl 17 deyilmişdi, sonradan 16-dan 13-ünün razılaşdığını bildirdi. Azərbaycan prezidenti onu ifadə etmişdi ki, sülh müqaviləsi 80% razılaşdırılmış bir vəziyyətdədir. Artıq bilirsiniz ki, Ermənistan və Azərbaycan arasında işçi qrupunun əsasnaməsi də
razılaşdırılıb, Azərbaycan tərəfindən də öz təsdiqini tapıb və Ermənistan tərəfindən. Bax, tüm bu sadaladığımız faktlar, bu 4 kəndin geriyə qaytarılması, Qazax və Tavuş istiqamətində sərhədin az-azı bir hissəsi də olsa, delimitasiya və demokrasiya prosesinin tamamlanması, ərazidə sərhəd dirəklərinin basdırılması bu onu göstərir ki, artıq Azərbaycanla Ermənistan arasında sülh quruculuğu başlayıbdır. O başqa bir məsələ ki, yəni sözün açığı biz həmən cənab prezidentin 80% rəqəm xaricində bugün Ermənistanla aparılan sülh danışıqlarının detallarını həm Moskva, həm də Yerevan mətbuatından eşitdik və duyuruq ki, orada preambula hissəsi var, o razılaşdırılıbdır. 16 maddədən 13-ü razılaşdırılıbdır. Hətta mən deyərdim ki, bəlkə də o ilkin variantda 17 olub. Siz bilirsiniz ki, sülh danışıqlarının gündəliyindən bir məsələ çıxarıldı. Zəngəzur dəhlizinin çıxarıldı və ola bilsin ki, elə 17-ci məsələ oymuş ki, o çıxarılıbdır. Qalan 3 razılaşdırılmamış bəndlər şübhəsiz ki, mənim bu şəxsi qənaətimdə, amma aşağı-yuxarı elə yerli ekspertlərimizin də bundan bağlı biz şərhlərini gördük. Bu çox güman ki, Ermənistan konstitusiyası ilə bağlı məsələ ola bilər ki, çünki biz elə Qazax Tavuş istiqamətində 4 kəndin geri qaytarılmasında biz bir keşişin üzərindən erməni kilsəsinin, erməni parlament müxalifətinin, Rusiya bağlı olan qüvvələrinin hansı oyunlardan çıxdığının şahid olduq. Və bu gün də davam edir. Hətta davam edir. Bu son günlər isə mən deyərdim ki, əks həmlə Nikol Paşinyan tərəfindən yenidən kilsənin üzərinə bir hücum başlandı ki, biz bir şeyi İlana xanım bilməliyik ki, bu günlərin Nikol Paşinyan nə qədər də istəsə, baxmayaq ki, o hakimiyyətdədir, xalqın müəyyən əksəriyyətinin səsini qazanaraq seçkilərdə hakimiyyəti yenidən bir partiyalı sistemdən qazana bilir. Amma qatı Rusiya pərəst olan erməni kilsəsi onun əleyhinədir. Parlamentdə azlıqla da olsa düşmüş olan Rusiya bağlı bir erməni kəsim var, 5-ci kəsim var ki, yəni onları görməzdən gələ bilməz. Mən hesab edirəm ki, Azərbaycanla Ermənistan arasında Qərb Azərbaycanların öz doğma yurduna qayıdış daxil sonuncu sülh bəndinin imzalanması hələ erkəndir, hələ tezdir. Ona görə də mən hesab edirəm ki, xüsusilə də Azərbaycan tərəfinin təşəbbüsü ilə başladılan mərhəlli həll modeli uğurlu bir taktikadır. Ermənistanı Rusiyanın zaylağından aldığı kimi eyni zamanda həm Fransanın, həm İranın, həm də digər güc. Bugün əslində bizə bu prosesdə qarşı tərəfdə olan Ermənistanın hazırki hakimiyyətinə bir növ dolayısıyla bir dəstək vermək lazımdır. Çünki bugün Ermənistandakı Nikol Paşinyan hakimiyyətinin alternativi yenə də revanşistlərdir, Robert Koçaryandır, Serj Sarkisyandır və Rusiya bağlı olan qüvvələrdir. Onlar hakimiyyətə qayıdacaqsa, yenidən Rus ağalarının istəyinə uyğun olaraq fərqli cür davranacaqlar. Biz 2-ci Qarabağ müharibəsi bitdikdən sonra antiterror tədbirlərinə qədər şahid olduq ki, xüsusən də Ağdam istiqamətində Fərux dağında Azərbaycan tərəfinin ermənilərin təxribatının qarşısını alması və postu biraz irəli çəkməsinə Rusiya tərəfinin dövlət olaraq reaksiyası təsir. Sülməranlan deyildir, Rusiya Xarici İşlər Naziri, Rusiya Müdafiə Naziri deyil. Yəni, söhbət ondan gedir ki, bugün Ermənistandakı hazırki hakimiyyət öz millətini sevdiyi qədər də fərqindədir ki, onun millətinin nizatı, onun dövlətinin varlığı Azərbaycanla möhkəm beynəlxalq hüquqla zəmanəti olan, təminatı olan bir dayanıqlı sülh müqaviləsindən keçir. Ona görə bu günləri aparılan bu danışıqlarda, hətta mən bir məsələni vurgulamaq istəyirəm, bilirsiniz ki, siz də əvvəlcədən də qeyd edirsiniz, bir neçə müddəti gəlmir, ona görə mövzunu biraz geriyə doğru biz şərh edə bilərik. Sonuncu vasitəsilərdən biri həm Ermənistanla normal münasibət olan, həm də Azərbaycanın qardaş, həm də müttəfiq ölkə olan Qazaxıstan təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin Qazaxıstanda təkbətək görüşlər. Yəni, sadəcə olaraq onlar məkan təklif elədilər və görüş birbaşa iki ölkənin Xarici İşlər Nazirliyi və onların nümayəndə heyəti formatında keçirildi. Orada verilən bəyanatdan da diqqət edirsinizsə, qeyd olunur ki, dövlətlər arası münasibətlərin
qurulması haqqında saziş, yəni Ermənistanla Azərbaycan arasındakı sülh sənədinin adı tam belə gedir. Bu sənəd imzalanana qədər delimitasiya və demokrasiya prosesi Almatı prinsipinin əsasında aparılır. Amma görürsünüz, orada vergül var. Orada bir amma sözü var ki, həmən o sənəddə fərqli bir qayda nəzərdə tutularsa, o zaman əsas belə deyək, mötəbər mənbə, bu istinad nöqtəsi həmən adını çəkdiyimiz sülh və dövlətlərarası münasibətlər möhkəmləndirməsi haqqında sülh sazişi olacaqdır. Mənə elə gəlir ki, yenə deyirəm, biz o bəndləri bilmirik ki, saxlanılan 13 bənd hansıdır, razılaşdırılan 13 bənd hansıdır. Biz yenə də o sənədin adını həmən istinad olunan sənəd qoymadan, yəni sülh və dövlətlərarası münasibətlərin möhkəmləndirilməsi haqqında saziş deyil, o sazişə hazırlıq bir protokol kimi, sənəd kimi, bəli, bunun özünü də bir aralıq mərhələ kimi mən hesab edirəm ki, imzalamaq olar, razılaşmaq olar və bu, yenə deyirəm, artıq Azərbaycanla Ermənistan arasında başladılan mərhəlli sülh danışıqları üçün növbəti bir rəlləyiş olar, növbəti bir təkan olar ki, bunun ardınca da bugün razılaşdırılmayan 3 maddə ki var, biz ehtimal edirik ki, o 3 maddədən biri Ermənistan konstitusiyasıdır ki, orada həm Azərbaycana, həm də qardaş Türkiyəyə qarşı ərazi iddiaları var. Və müstəqillik haqqında bəli, müstəqillik haqqında bəyannamənin sınaq var da Ermənistan konstitusiyasında ona görə. Bilirsiniz, yenə bayaq toxunduq biz o məsələ ki, 4 sərhəddə yerləşən Azərbaycan kəndinin və sərhədin çox azacıq bir hissəsinin razılaşdırılması Ermənistan cəmiyyətində necə bir ajiotaj yaratdı? Yəni, Rusiya və onun Ermənistandakı 5-ci kolonu prosesə nə qədər toxunulmazlıqlı bir müdaxilələr edirdik. Çünki həm də orada psixoloji məqam da var da, müharibə artıq bitib 4 ildir. Əhalidə olan o erməni cəmiyyətində olan qorxu sanki yavaş-yavaş artıq öz yerini biraz belə baş qaldırmaq cəhdinə verir. Çünki adətən siz də yaxşı bilirsiniz, o davalardan sonra, hətta ən kiçik məhəllə davalarından sonra belə əldə olunan razılaşma 1-2 saat ərzində əldə olundusa olundu. Yoxsa bəli, proses uzandıqca hər iki tərəfdə bəli. Çox doğru qeyd edirsiniz. Yəni, mən nə demək istəyirəm? Bax, həmən ərəfədə 4 kəndin Azərbaycana qaytarılması, çox kiçik bir ərazidə delimitasiya və demokrasiya prosesinin aparılması ona gətirib çıxartdı ki, Moskviya gedən Nikol Paşinyan birbaşa Putinin özündən Zvornostakı Rus hərbçilərinin çıxarılmasını tələb elədi və avqustun 1-də də ona nail oldu. Rusiya bunu çox gözəl anlayır ki, Ermənistanla Azərbaycan arasında sülhün irəliləməsi Ermənistanda Rusiya hərbi bazasının sonunu yaxınlaşdırır və Ermənistanı itən Rusiya dövlət müqafiz ediləcək. Artıq Azərbaycan uzun illərdir Rusiya üçün itirilmiş bir dövlətdir. Baxmayaraq ki, bugün Gürcüstanda bir Rusiya yönümlü hakim mövcuddur, amma oktyabrın 26-sına gözlənilən seçki qonşu ölkə üçün çox azın-azaqlı olacaqdır. Orada Gürcü arzusu da qalib gəlsə, Gürcüstan Milli Vahid Milli Hərəkat Partiyası da qalib gəlsə, üçüncü bir qüvvə də qalib gəlmiş olsa, mən hesab edirəm ki, Gürcüstanda artıq Qərb və Rusiya açıq müstəvidə toqquşma mərhələsindədir. Hər halda biz regionumuzda yeni bir münaqişə olmasını, xüsusilə də orada 500 000-dan yuxarı soydaşımız yaşayır. Gürcüstan-Azərbaycan dövlətlərarası münasibətidə və xalqlararası münasibətdə kifayət qədər yüksək olduğundan biz qonşu dövlət üçün belə bir xoşa gəlmə sinarinin olmasını arzulamırıq. Amma yenə deyirəm, Rusiyanın açıq hərbi bazası bugün yalnız Ermənistandadır. Ermənistanın Azərbaycanla sülhdə irəliləyişini əldə eləməsi Nikol Paşinyana o cəsarət verir, o imkanı tanıyır ki, həm o kilsəni demontaj eləsin. Rusiyanın kilsədəki, belə deyək, o təsirlərini oradan uzaqlaşdırsın və o cümlədən də bugün parlamenti insanlarında saxlayan ən azı müxalif fraksiyanı 5-ci kolonu tamamilə sıradan çıxarsın, uzaqlaşsın. Mən o Nikol Paşinyanın belə deyək də bugün sülhə bu qədər həvəsli görünməsinə əslində hesab edirəm ki, dediyim kimi bu sənədi yekun sənəd adlandırmadan o 13 maddədə də razılığın ictimailəşdirilməsi, altına imzanın atılması hər iki dövlətin marağına uyğundur və xüsusilə də Azərbaycanın daha çox marağına uyğundur ki, bugün biz bilirik ki,
Ermənistanı təkcə belə deyək də silahlandıran Fransa deyil, İran o cümlədən Azərbaycanın türk dövlətləri ilə əməkdaşlığın artmasından narahat olan Hindistan o cümlədən və Rusiya da bu günlərin baxmayaraq ki, özünü Ermənistandakı hakimiyyətdən belə deyək də bir ağlı bir şey kəsmir, amma o axeyindir ki, Ermənistanda onun kifayət qədər sabit dəstəyi var və bu hakimiyyətlə belə deyək də bazara biləcəksə yenidən Ermənistanı qazana bilər. Ona görə biz sülhün mümkün vasitələrlə, mümkün yollarla inkişaf elətdirilməsi, etimad münasibətlərinin irəliləməsinə nail olmalıyıq. Bu mərhələdə mən hesab edirəm ki, son zamanlar düzdür, orada da bir aktivlik müşahidə olunmur, amma son bir iki aya qədər Ermənistanla Türkiyə arasında da siz bilirsiniz ki, artıq sərhəd qapısının açılmasına qədər inkişaf elətdirilmişdir münasibətlər. Yəni, Ermənistan o ölkələrdəndir ki, onun həmişə ağası olmalıdır. Bu ölkə, yəni bu nə ironiya deyil, nə erməniləri alçaltmaq deyil, xırda kiçik bir ölkədir, iqtisadi resursları, maliyyə resursları. Yəni, bütün yaşam fəlsəfəsi əslində onun üstündə qurulub. Zəifdir. Yəni, Ermənistan, Türkiyə münasibətlərinin normallaşması, Türkiyənin Ermənistana daxil olması həm də erməni cəmiyyətində Azərbaycanla sülh prosesinə daha çox inam yaratmış olar. Və bu sülh müqaviləsinin imzalanması, Elnarə xanım, bugün Ermənistan sürətlə silahlanır. Ermənistan hakimiyyəti bilir ki, onun devrilməsini istəyən bir Rusiya var. Və Rusiya buna nail olması üçün də çalışır ki, vaxtaşırı Ermənistan və Azərbaycanın dövlət sərhədində müxtəlif təxribatlar törədilsin. Və o təxribatların nəticəsində şübhəsiz ki, bu işin arxasında kimin durması önəmli deyil. Biz xatırlayırıq. Nəticə önəmlidir. Bəli. Keçən ilin sentyabrın 12-si idi, Zəngilan istiqamətində bir sərhədçimizin Ermənistanın o terrorist təşkilatları tərəfindən snayperlə vurulmasının cavabını Azərbaycan sərhəd qoşunları bir gün gözləməklə, yəni beynəlxalq reaksiyanı, bu prosesə nə dərəcə ədalətli və hüquqi qiymət verib verməyəcəyini gözləməklə, sonradan həmən postda 4 erməni hərbisini gəbərtdi və həmən postda tamamilə ləğv. İndi orada erməni postu deyilən bir şey yoxdur. Yəni, növbəti belə bir təxribatlar olacaqsa, Azərbaycan tərəfi özünü, müdafiə hüququnu özündə saxlayır. Və istər-istəməz belə bir adımların atılması da Ermənistan cəmiyyətindəki o Rusiya yönümlü qüvvələrini, şavinist qüvvələrini də Nikol Paşinyanın üzərinə köklüyür. Və cəmiyyət istər-istəməz bu proseslərdə belə deyək də fikirləşir ki, Azərbaycan tərəfi haqlı və ya haqsız Ermənistan tərəfini cəhbədə növbət dəfə məqlub eləyir, Nikol Paşinyan hərəkət edə bilmir. Nikol Paşinyan fərqindədir ki, bu proseslərin arxasında ona tabi olmayan Ermənistan ordusundakı qüvvələrdir və o qüvvələrdə Moskvaya bağlı olan. Hətta müharibədən sonra onların açıq fəaliyyətini görmüşdür. Hətta Nikol Paşinyan bunu elə müharibədən sonra açıq bəyan elədi ki, Şuşanın belə deyək də Azərbaycan tərəfindən işğaldan azad olmasından sonra ki, mən komanda verirəm Ali Başkomandan olaraq. Onlar mənim əmrimi icra etmir. Bu demək ki, onların Ali Başkomandanın başqa birisidir. Yəni, bunu üstürə olsa da çox açıq mətnlə Nikol Paşinyan elan elədi. Ona görə də, yenə deyirəm, yekun sülh sənədi adlandırmadan Azərbaycanla Ermənistan arasında hətta bilirsiniz ki, o demokrasiya və demokrasiya prosesini aparan işçi qrupun əsasnaməsi qəbul olunur. Bunun özü bir uğurdu, bunun özü bir qarşılıqlı etimadın yaradılması üçün əsaslı. O baxımdan da hesab edirəm ki, həmən o giriş hissəsi və 13 maddəsi razılaşdırılan sənədi yekun sülh sazişi, yekun sülh sənədi adlandırmadan imzalamaq olar. Çünki o imzalanarsa Ermənistan cəmiyyətini də artıq belə deyək, o razılaşdırmayan sülh prosesinə bir alışqanlıq da yaranmış olar. Bəli, alışqanlıq yaranmış olar və artıq Ermənistan cəmiyyətində Nikol Paşinyan daha rahat erməni konstitusiyasını dəyişir. Siz bilirsiniz ki, bu ilin yanvar ayında ilk dəfə ictimai müzakirə onda çıxarıldı Ermənistan konstitusiyasının dəyişilməsi ilə bağlı. Və bu informasiyanın qısa müddət sonra Ermənistan hazır ki, spikeri Alen Simonyan açıqlama verir ki, söhbət etsə konstitusiyadan getmir, həm də GEP və himn sözləri də dəyişilməli. Çünki həm GEP-də Ermənistanın Türkiyə qarşı, ağırdara qarşı iddiaları var, həm də onların himni, belə deyək də, o şovinizmi ruhlandıran, şovinizmi qidalandıran bir mətindir. O baxımdan mən yenə deyirəm, biz sülh mətnini
təəssüf olsun ki, tam bilmirik, amma hər halda o 13 bəndə bir qalib ölkə olaraq Azərbaycan tərəfi imza atırsa, o deməkdir ki, burada Azərbaycanın maraqlarına ziddiyyət təşkil edən bir məsələ yoxdur. Və qeyd elədiyim kimi, necə ki, bundan əvvəlki sənəddə istinad olunur ki, yekun sənəd necə qəbul olunacaqsa, ora istinad olunacaqdır. Bu 13 bəndlik sənədin özü də imzalana bilər həmən dərkənarla ki, razılaşdırılmayan digər məsələlərdə də razılıq əldə olunduqdan sonra həmin sənədə istinad olunacaqdır. Tarif Bey, sizə elə gəlmir ki, yəni həm də bu sülh sazişi Paşinyana gələcəkdə gözlənilən referendumdan sonraki nəticələrdən və yaxud referendum ərəfəsində özünə qarşı o başlayacaq yürüşdən, etirazlardan bir növ həm də yayınmaq cəhdidir. Yəni, hər halda əgər indi sülh sazişi sizin dediyiniz formatda və yaxud da Ermənistanın təklif elədiyi formatda imzalanarsa, referendumun keçiriləcəyi dövrə qədər ortada bir 2 ilə yaxın bir müddət var və bu 2 il ərzində erməni cəmiyyətinin o belə deyəndə... 2 il referenduma yox, Ermənistanda növbəti parlament seçkiləri. Yəni, qısa bir müddət sonra keçirilər. Qısa müddət də olabilir, amma hətta 2027-ci il belə təklif edirlər. Yəni, o da mümkündür. Amma biz yox, heç erməni cəmiyyəti bilmirik ki, 2026-da Nikol hakimiyyətdə qalacaq, 2027-də referendum keçirsə. Yəni, əslində bu sənəd Paşinyanın həm də öz hakimiyyətini sığortalamaq cəhdidir. Baxın, İnarə xanım, Ermənistanı referendum keçirməyə kim təşviq edir, kim təhdid edir, kim tələb edir? Azərbaycan tələb edir. Azərbaycan tələb edir. Azərbaycan prezidenti bəyan etdikdən sonra artıq Azərbaycan Xarici İşlər Nazirliyi, sülh danışıqlarında iştirak edən digər dövlət rəsmiləri açıq mətnlə bildirirlər ki, Ermənistan Konstitusiyası Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması üçün başımıza maneədir. Və bu maneənin dəf olunması da, yəni Konstitusiya o sənədlərdəndir ki, o, təkcə Azərbaycanda, Ermənistanda deyir, demək olar ki, dünyanın mütləq ölkələrində əsas sənəd olduğuna görə deyirəm ki, referendum yolu ilə dəyişdirilir. Həm qəbul olunur ilkin variantda, sonra da ona əlavə və düzənləşdirilər, yenə də referendum var. Yəni, xalqın birbaşa səs verməsi ilə o sənəd qəbul olunur, konstitusiya. Yəni, biz bunu tələb edirsə, mən o baxımdan deyirəm ki, biz o 13 bəndlik sənəd, mən əminəm ki, orada Azərbaycanın əleyhinə bir cümlədə ola bilməz, çünki Azərbaycanla razılaşdırılır bu sənəd. Bu sənədi yekun sənəd adlandırmadan o sənəd qəbul olunsa, bu Nikol Paşinyan üçün həm cəmiyyətində, həm öz komandası daxilində daha çox motivasiya edici olacaq ki, razılaşdırılmayan o bəndlərdən biri hökmən erməni konstitusiyasıdır ki, o konstitusiyalarla bağlı referenduma gedə bilsin. Çünki o referendum keçirilmədən, Ermənistan konstitusiyası dəyişilmədən biz nəzərə alaq ki, bugün Azərbaycanın Ermənistandan tələb elədiyi məsələ təkcə Azərbaycana və Ermənistana qarşı ərazi iddialarından imtina etməsi deyil. Azərbaycan tərəfinin, haqlı tərəflərindən də biri həm də öz doğma ata-baba yurduna qayıdacaq Qərbi Azərbaycanlı soydaşlarımızın insan və vətəndaş yurdlarına Ermənistan konstitusiyası ilə təminata verilməsidir. Yəni, bu baxımdan o sənədin qəbul edilməsi bizə lazımdırsa, mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu istiqamətdə gərəkilən adımları ata bilər. Bəlkə də biz məlumatsızlıq o istiqamətdə də Azərbaycan tərəfindən iş gedir. Çünki, belə deyək də, Azərbaycan tərəfinin rəsmi dəvəti var və Ermənistan hakimiyyəti də bunun qəbul olunması ilə bağlı söhbətlər gedir ki, Nikol Paşinyan bəlkə də məzuniyyətdən qayıdıb baxır, mən sözü nasıl olsun informasiyadan məlumatsızam ki, məzuniyyətdən qayıtdıqdan sonra Azərbaycanın COP29-a dəvət məsələsini dəyərləndirib. Bugün son informasiya belə oldu ki, yəni erməni tərəf belə bəyan elədi ki, hələlik konkret kimin gedəcəyi ilə bağlı yekun qərar yoxdur və məsələ müzakirə... Amma üzr istəyirəm, çox gözəl bir ifadə işlətdiniz, kimin gedəcək, yəni kimsə gələcək. Amma gələn kimdir, o bilmir. Bax, bunun özü də sülh danışıqları üçün müsbət bir mesajdır, müsbət bir siqnaldır. Yəni, bu siqnal Ermənistandan deyil, bu siqnalı verən Azərbaycan tərəf oldu dəvəti ilə. Bir daha jest elədi ki, bizim üçün Ermənistanla düşmənçilik mərhələsi bitir. Biz yeni dövrə, yeni çağırışlarla, əməkdaşlıqla inkişaf eləmək istəyirik. Biz Ermənistanı nə qədər, belə deyək də, sülh danışıqlarından dışlanmış olsaq, hansı ki, bugün Azərbaycanda rəsmi olaraq belə bir mövqə sezilmir. Amma bəzən görürsən ki, cəmiyyətimizdə aşağı-yuxarı belə fikirlər səslənir. Bu, Ermənistanda qeyri Azərbaycan və Türkiyəni sevməyən, bizə düşmən olan dövlətlərin möhkəmlənməsi üçün stimul verir.
onlara bir növ ümid verir ki, Ermənistandan hələ Ermənistan itirilməmiş ölkədir, onunla işləmək olar. Və təsir güclərini artırır. Bəli, təsir güclərini artıra bilər. Əksinə biz Ermənistanı o sülh danışıqlarına daha çox inandıra bilsək, bu proseslərdə irəliləmə olursa, Azərbaycanla Türkiyə, Ermənistanla normal münasibətlər keçsə, sizi inandırım ki, artıq erməni cəmiyyətinin özü Ermənistan hakimiyyətini silahlanmaya görə qınayacaq. Çünki bugün Ermənistan və onun havadarları erməni cəmiyyətini Azərbaycan və Türkiyə ilə təhdid edir, qorxudur. Bu ölkələrlə Ermənistanın normal qonşuluq münasibətləri olandan sonra bu ölkənin silahı kim üçün lazımdır? Və müəyyən hər halda o sülh müqaviləsindən sonraki inkişaf var. Avropanın ikisi ölkələrinin əksəriyyətinin demək olar ki, ya ordusu yoxdur, ya da formal belə deyək, çox yüngül silahlarla silahlanmış sərhəd qoşunları və daxili qoşunları var ki, o da daxili əsasın qorunması üçün. Və onun üçün belə deyək də ağır silahlı olan orduya ehtiyac yoxdur. Yoxdur və sizi inandırım ki, sülh danışıqları o nöqtəyə gəlib çatmış olsa ki, Qərbi Azərbaycanlılar qalsın öz doğma atababa yurdunda məskunlaşsın. O ölkənin elə təhlükəsizliyi Azərbaycanın partiyet məsələlərindən biri nə çevriləcək? Çünki orada sərhəd. Yox, sərhəd yox. Bizim orada öz insanımız yaşayacaq. Biz necə onları qorumaya bilərik? Bir gün Türkiyə dövləti necə ki, yavru vətən adlandırdığı Qıbrıs üçün öz silahlı qüvvələrinlə belə onun təhlükəsini qarantlasın. Necə ki, Azərbaycan İranla bağlı məsələlərin müzakirəsində üstörtülü də olsa, əvvəllər üstörtülü də açıq şəkildə o qüvvələrin Azərbaycanlı orada yaşadığını bəyan edir. Zaman-zaman münasibətlərimiz gərginləşəndə sizin də qeyd etdiyiniz kimi bu fikirlər daha hassas. Amma dediyim kimi, Ermənistanın konstitusiyasında geriyə qayıdacaq Qərbi Azərbaycanlı soydaşlarımıza təminat veriləcəksə, bu o deməkdir ki, artıq o insanlar da tarixi ədalətin tam da olmasa, qismən bərpa olunması ilə o ölkənin keçmiş sahiblərinə çevrilmiş olacaqlar. Və bu ölkənin də Azərbaycan və Türkiyə ilə inteqrasiya olunacağı təqdirdə xüsusən logistik imkanlardan, turistik imkanlardan istifadə edərək daha çox gəlir əldə etmək imkanı ola bilər ki, olsun. Amma hazırki durumda bu imkan yoxdur. Bu kasıb ölkəni Rusiyadan boşlandıraraq, Rusiyadan işə yaramayan silahları gətirib bu ölkəyə adın qoyur ki, 1 milyardlı silah gəlir. İkinci Qarabağ müharibəsi göstərdi ki, hətta bilirsiniz ki, mən özüm də ikinci Qarabağ müharibəsini işləşəcəm. Bizim hərbiçi yoldaşlar vardı ki, yəni bu sosial şəbəkədə yaratdı, çox da hilələr, amma biz tərəfdə, yəni mənim tümət elədiyim tərəfə də gəlib düşmüşdü. Ermənin atdığı raket patlamamışdı. Torpağa batıb qalmışdı, gedib ondan şəkil çəkdi. Hətta bir rəqibə də var idi ki, Paşinyan Putindən silah istəyir, o da əvəzində deyir ki, sizin silahlar açılmadı, deyir, açılanlar pullandı. Yəni, çox doğru, əslində Lətviyə ilə Ermənistana verilən silahların nə gündə olduğunu göstərən bir məsələ idi. Yəni, bu baxımdan mən hesab edirəm ki, sülh danışıqları təkcə regiona deyil, həm də Azərbaycanla Türkiyənin başlatmış olduğu geniş regional proyekt olan Türk Dövlətlər Təşkilatının ciddi bir söz sahibinə çevrilməsi üçün uğurlu nəticələr verəcəkdir. Çünki bugün Azərbaycan özü də sözün açığı, baxmayaraq ki, bəzi məsələlərdə siz də toxundunuz, İran da Azərbaycanı təhdid edir, amma bu günləri və bugünə qədər xüsusən, birinci Qarabağ müharibəsindən ikinci Qarabağ müharibəsinə qədər Azərbaycanın dövlət büdcəsində hər il artan hərbi xərclərin birinci təyinatı işğal altında olan Azərbaycan torpaqlarının işğaldan azad olunmasına yönəlmişdir. Və bu günlərində Ermənistan silahlanırsa Azərbaycan tərəfi o balansı gözləməlidir. Amma Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalansa, bizim Qərbi Azərbaycanın soydaşlarının zora qayıdandan sonra bu ölkə vətəndaşları öz hakimiyyətini inandıra bilsək ki, bizim ciddi düşmənimiz yoxdur, biz tanka topa verdiyimiz pulu iqtisadiyyata yönəlsək, daha rahat bir həyat yaşaya bilərik və o zaman Ermənistan da Azərbaycan üçün hərbi təhdid olmaqdan çıxdığı kimi Azərbaycan da o hərbi xərclərini azaldı, onu öz iqtisadiyyatının digər sahələrinin şaxələnməsinə yönədə bilər. Çox təşəkkür edirəm Talib bəy, dəyərli vaxtınızı ayırdınız, suallarımızı cavablandırdınız. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Cəfət TV-nin canlı yayımında bugün qonağımız Ümid Partiyası Mərkəzi Aparatının rəhbəri Talih Əliyev idi. Diqqətinizə görə təşəkkür edirik.